Əmlak məsələləri dövlət xidməti tərəfindən iyulun 27-sində təşkil ediləcək hərraca 31 dövlət əmlakı çıxarılacaq. İqtisadiyyat Nazirliyindən oxaza verilən məlumata əsasən bunlara 20 kiçik dövlət müəssisəsi və yarımçıq tikili 11 nəqliyyat vasitəsi aiddir. Belə ki, hərracda Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin Heydər Əliyev adına Akademiyasının, Daxili İşlər Nazirliyinin və Daşınmaz Əmlakın Kadastr və Ünvan Reyestri Xidmətinin balansında olan avtomobillər satışa çıxarılacaq. Hərracda avtomobillərin start qiyməti 2500 manatdan başlayır.